Yok, bu Milli Məclis artıq formalaşdı, yeni tərkib müəyyənləşdi, yeni rəhbərlik də müəyyənləşdi. Seçki bitdi. Mövcud yeni parlamentin tərkibini necə qiymətləndirirsiniz? Mövcud parlament hesab edirəm ki, Azərbaycan xalqının, Azərbaycan seçicisinin iradəsini əks etdirən formada yaranmadı, formalaşmadı. Və çox təəssüf ki, bəzən hətta etiraz olunan namizədlər, seçicinin qarşısına çıxa bilməyən namizədlər belə, kəndlərdən, seçicinin görüşdən qovulan namizədlər belə parlamentdə millət vəkili adını aldılar. Bu çox təəssüf doğuran bir haldır. Və hesab edirəm ki, bu parlament əvvəlki parlamentlərdən, xüsusilə 2015 parlamentindən heç nəyə niyyətdə qalan, fərqli xüsusiyyətə malik olan parlament halında olmadı. Bir də növbədən gələn parlament seçkilərinin keçirilməsinin nədənini, argumentlərini zəiflətdi, heç emindirdi. Niyə növbədən gələn parlament seçkiləri keçirildi? Sanki parlament rəhbərliyini və ümumi rəhbərliyyətdən başqa tərkibdə hər hansı bir dəyişiklik olmalıdır. Belə qənaətdə gəlmək olardı ki, ümumən parlament rəhbərliyindən başqa dəyişiklik şey olub. İndi rəqəm deyirlər, 40-dan çox yeni şəxsin parlamentə düşdüyünü bildirdilər və bu əslində bu belə yeni şəxslər də var. Bu yeni şəxslər kifayət etmir, çünki fərqli müxalif yönlü fikirlər ondan ibarətdir ki, bu 40 nəfər elə bir ciddi rəqəm deyil. Əks tərəfdə deyir ki, yəni 40 nəfər 30%-dən çox dəyişiklikdir. Yəni bu yalnız inqilabi dəyişikliklərdə kökü bütün yəni sistem dəyişə bilər. Əsas məsələ o idi ki, xalqın rəy verməli, xalqın dəstəkləməli, görüşündən qovduğu adamların yenidən parlamentə seçilməməsi seçici üçün əsas göstərici olmalıdır. Bu seçici üçün göstərici olmalıdır. Bu adamlar yenidən parlamentdə yerləşdi. Və 40% seçilənlərdən təxminən 10 nəfəri ümumiyyətlə bundan əvvəlki dönəmdə də parlamentdə yox idi. Ona görə 40 nəfər deyildi, təxminən 30 nəfəri yeni adam var. Çünki o 40 nəfərin 10-u bilirsiniz ki, vaxtı ilə səlahiyyətlərini icra strukturlarına dəyişmiş və parlamentdə millət vəkili statusu itirmiş adamlar idi, boş yerlər idi. Təbii ki, orada təzədən o icra strukturunda yerləşənləri seçmirdiklər. Ona görə 40 yeni demək, 30 yeni deyək. Amma xalqın gözləntiləri 30 nəfərin yeni adam olması və yaxud da olmaması deyil. Xalqın əsasən narazı olub, xalqın mənafiyini ifadə etməyən, xalqın səsinə səs verməyən adamların parlamentdə əyləşməməsi idi. Əsas olan bu idi. Lakin bunlar yenə də baş verdi və əyləşdi. Ona görə də 30, 40, 15, 5 belə rəqəmlər nə isə özündə etibar edir. Geniş mənada dəyişməyə qalanda isə parlamentin tərkibində çox sayı insanlar dəyişməli idi. Xalq çünki onlara səs verməli, ona görə yox ki, hakimiyyət dəyişməli idi, yox. Xalq səs verir. Səs verməli adamların orada oturmasını istəmirdi. Oturdularsa xalqın da ümumən siyasi müxalifətində qənaəti budur ki, parlamentdə demək yenilikçi və yaxud da onların səs verdiyi adamlar yox. O cümlədən siyasi institutların tərkibinə baxanda heç bir dəyişiklik demək olar ki, yoxdur. Yeni siyasi institut və yaxud da fərqli siyasi institutun təmsilçiləri parlamentdə olmadı. Bir şey deyim, siz parlamentə düşsəydiniz də analoji mövqeydə, yəni bu dəfə təmsil olunsaydınız, analoji fikirlər səsləndirəcəkdiniz, yoxsa bir balaca, belə deyək də, bir obraz desək, bir maralamada olacaq? 2010-2005-ci illərdə də parlament təmsil olunmuşam, ümumiyyət mövqeyini sərgiləmişəm və partiyanın da mövqeyi bu şəkildə olub. Amma bir şey var da, deyir ki, onda belə bir fikir səslənir ki, əgər xalqın iradəsi ilə formalaşdırılmamış parlamentdə oturmaq nəyə lazımdır? Bunlar fərqli bir şeydir. Xalqın iradəsi ilə formalaşmayan parlament, seçicinin rəyini özündə əks etdirməyən, saxta yollarla seçilmiş adamlarla bir yerdə oturmağa qalsa, biz ölkədə cinayətkarla da, narkomanla da, biz alimlə də, fəhlə ilə də, ziyalı ilə də, iş adamın yanında bir cəmiyyətdə yaşayırıq. Biz qrupumuzu götürüb gedib başqa yerdə yaşamırıq ki, biz harda mümkündür xalqa orada xidmət etməyin tərəfləri ki, gəlmişkən ora tutaq yer kimi dəbirli düşüb bugün. Çox sayı adamlar bilir ki, niyə oturub,
Erkinlərə fəaliyyət göstərməyib. Siz fəaliyyətinə qiymət verməyə, ən azı zaman tanıyın, fəaliyyətinə qiymət verin. İndidən niyə orada oturub sualını verin? Oturub xalq üçün nəsə deyəcək. Biz başqalik təfəkkürdən əl çəkməyik. Bunda yoxdursa heç kimdə də olmasın, yox. Biz istəyirik ki, daha çox adam otursun. Bir erkin olmayıdı orada. Biz istəyirik 20 olaydı, 9 olaydı. Mümkün olsa hamısı olaydı, fərqli düşüncə sahibləri olaydı, mövcud iqtidardan. Olmadısa, budursa, reallıq, real nəticələr budursa, erkinin üzərinə daha çox yük yığmaq lazımdır və yaxud da X seçilən adamın, sabah 5 adamın üzərinə daha çox yük yığmaq lazım ki, xalq üçün işləsin. Xalq üçün deyilsin, xalqın mövqeyini xalq etsin. Bu qədər sadədir. İndi biz adətən, bugünə kimi hər hansı bir məsələ, xüsusən də bu seçkinin nəticələri ilə bağlı. Müzakirə aparanda kimsə hökuməti susuluyor ki, normal seçki aparmadı. Kimsə namizədi susuluyor. Bu, xalqın iradəsi ilə formalaşmayan parlament yarananda, bunda sizcə xalqın məsuliyyəti nə qədərdir? Xalq hansı formada buna etiraz etməlidir? Çünki onu deyir, o fikirlər səsləndir ki, narazı olunsaydı, xalq narazılığını bildirərdi. Xalqın siyasi proseslərə yanaşması və siyasi proseslərin dinamikasında iştirakı olduqca aşağıdır. Bunu qəbul etmək lazımdır. Bunun səbəbləri bir neçə fundamental səbəblər var. İqtidarın yanaşması, siyasətlə məşğul olanlar, münasibət, repressiv yanaşmalar, həbslər, işdən çıxartmalar və s. və s. 2. Nəticəsizlik sindromu. Burada təkcə iqtidarın yox, müxalifətində. Günahı böyükdür, müxalifətlə keçirilən bütün seçkilərdə nəticəsizlik sindromu yaşadıb seçiciyə. Seçici idamə edib, deyir ki, nə mənası var, iştirak etsəm, deyə etməsəm, onsuz da istədiyin həyata keçirilir. Bundan əlavə müxalifətin həm də o günahı var ki, müxalifət mövcud situasiyada vəziyyəti doğru dürüst dəyərləndirib, daha yaxşı nəticələri qoymanın ümumi modellərini, qələbə modelini tapa bilir. Seçiciyə bugün bizim xitabımız daha çox seçicinin bizi eşitməyi formasında, seçici bizi eşidir. Amma seçici hələ dinləmək heç kimi. Çünki dediyimiz sözlərin, dediyimiz, verdiyimiz mesajların mahiyyəti və yaxud da inandırıcılıq dərəcəsi, bunun psixolojisinə təsir etmək imkanları olduqca azdır. Amma mən sizə əmin edirəm ki, öz dairəmizdən nümunə olaraq deyirəm 35-ci dairə seçici ayaqdaydım. Mən tutaq ki, 120-ci dairədəm. Sizin seçki dönəmində də bir neçə təmasını buluşub, təqdim etmişəm, görmüşəm. Görüşləriniz çox, yaxşı görüşləriniz var idi. Bakıya kifayət edər, 12-ci dairədə var idi görüşləri, 29-cu dairədə var idi, 31-ci dairədə var idi, 95-ci dairə, 83-cü dairə, 44-cü dairə, 125-ci dairə və s. tipli dairələrdə dinamik var idi. İyi təsəvvür edin ki, biz 5-in üçün saydıq, başqalarını saymırıq. Təsəvvür edin, 125 dairə bu şəkildə işlənilsə, nə qədər effekt var? Seçici ümumi ablaqlara, ümumi ablaqdan bir yerdə dairə ablaqsında da seçkiyə fərqli münasibət dəstəmək bacarardı. İşləmədik, çox az namizəd işlədi, çox az müstəqil namizəd işlədi, çox az partiyalı namizəd işlədi. Bu dəqiqədə kifayət qədər ciddi problemlər var ölkədə. Bu problemlərin həlli üçün Milli Məclis hansı işləri görə bilər, konkret millət vəkili hansı məsələni gündəmə gətirməlidir? Koronavirus. Ölkə vətəndaşının narahat bilirsə, millət vəkili səslənilməlidir. Negativləri ilə səslənilməlidir. Çatışmayanları ilə, açıq, şəffaf məlumat verilməsi ilə səslənilməlidir. Dolları kursu narahat bilirsə, ondan bağlı danışmalıdır. Millət vəkili mütləq danışmalıdır. Neftin qiyməti ilə və iqtisadiyyatın neftin asıldığı narahat bilirsə, mütləq və mütləq ondan danışmalıdır. Əgər cəmiyyətin böyük bir kəsimini, həm də siyasi məhbusları narahat bilirsə, hükmə siyasi məhbuslardan danışmalıdır. Seçki saxtakarları narahat bilirsə, bu qədər insan məhkəməyə müraciət edirsə, bu qədər insan konstitusiya məhkəməsində müraciət edirsə, hükmə millət vəkilidir. Hətta ondan narazı olmuş millət vəkilləri olur. Prosesin özünün içərisində narazı olan yox, millət vəkilinin özünün seçilməsindən narazı olan adamlar varsa, millət vəkili ondan da danışmağa bacarmalıdır. Çünki o mərhələ keçib Konstitusiya Məhkəməsi təsdiq edib onu, o artıq seçicinin səsini dinləməlidir. O artıq seçicinin yanında olmalıdır, öz maraqlarında. Bundan da danışmalıdır. Nə narahatlıq ölkə vətəndaşının? Qiymətlərin bağlaşması mütləq danışılmalıdır.
yaxında yəqin ki, hükumətin hesabatı olacaq. Bilirsiniz ki, mart ayında hükumət parlamentdə ənənəv olaraq hesabat verir. Olacaqsa onlarla danışmalıdır, sosial vəziyyətin ağırlığından danışmalıdır. Qarşıdan karantin dövrüdür, karantin dövründə hükumətin üzərinə düşən vəzifələrin necə, hansı şəkildə yerin yetirir, onların hesabatlığı sorulmalıdır. Ermənistan-Azərbaycan münaqişəsindən hökmən hər bir millət vəkili danışmalıdır, hər gün şəhid verildi yazıqalına. Ateşkəs dönəmindən bu tərəfə bu qədər şəhid vermiş bir millət ya qalxıb torpaqla işğaldan azad etməlidir, ya da boş-boşa niyə şəhidlər verilməlidir? Dediklərinizi yeni tərkibdə edəcək millət vəkilləri görürsünüz, yoxsa? Çəfin. Epizodik olaraq hansısa problemləri kimsə qaldıra bilər, amma böyük mənalı təəssüflərdir. İndi sadalığınız bugün gündəmdə olan koronavirus. Eyni zamanda neftin qiyməti və dollar məsələsi, bu nadincan bahalaşma məsələsi. Sizcə hökumətin bir mövqeyi var. Bütün məsələlərdə hər şey gözəldir. Bəs millət vəkilləri elə hər şey gözəldir musiqisinə qoşulub davam eləyəcəklər, yoxsa... Məncə edəcəklər. Məncə edəcəklər. Çünki problem və proses ona gətirib çıxarır ki, bu insanların böyük əksəriyyəti hakimiyyətin bir avasıda dəstəyini seçirlər və onlar da şükranlar edib hakimiyyətin o dəstəyini verir. Bəs bu proses nə vaxta kim davam edəcək? Biz bayaq qeyd etdiyim kimi, siyasi institutları yenidən şəkilləndirən elədir. Yeni düşüncəli insanlar siyasətdən qorxmayaraq seçki prosesinə girmək yox, siyasi proseslərə girənə qədər. Mən seçki prosesində çox sevindim ki, yeni nəsil seçki prosesində iştirak edir. Amma seçki prosesindən sonra hər seçki yoxdur, hər kəs öz peşəsi ilə məşğul olsun, davam etsin deyə bir anlayış olmamalıdır. Seçkiyə girən namizədlər, seçkiyə dinamika gətirən namizədlər siyasətə dinamika gətirməyi bacarmalıdırlar, ya mövcud partiyalar çərçivəsində birləşməlidirlər, ya yeni bir qrup yaratmalıdırlar və dinamika gətirməlidirlər. Bunun ayrı yolu yoxdur. Biz böyük əksər müxalif təşkilatların, siyasi institutların artıq öz vəzifələrini icra edə bilməməyinin şahidiyik. Heç kimə çəkinmək demək lazım deyil. Hər kəs nə qədər bacarır, orada fəaliyyət göstərsin. Daha çox insan gəlməli, siyasətdən qalmalı insan. Daha çox insan gəldikcə, o insanlar kimin yerini dar edəcəklər görünəcək. Kim siyasətdən sıxışdırılacaq, reytingdə azalacaq, artıq proseslərə təsir etmək imkanları zəifləyəcək, biz onları görəcəyik və cəmiyyət durmada qiymət verəcək. Sadəcə olanları da doğurmaq yox, yeni insanlar gəlməlidir, yeni dinamika gətirməlidir. O dinamikanın içərisində də kimlər harda olacaq, onu zaman göstərəcək, ondan qorxmaq lazımdır.